Bəlkə də bu video çarx sizin həyatınızı dəyişəcək. Ona görə də məsləhət görürəm ki, sona kimi baxasınız. İndi biz sizə bu çətin zəmanədə pul qazanmağın yollarını öyrədəcəyik. Burada bəhs olunan məlumat sizi heç nəyə məcbur eləmir, amma əgər bu sizə maraqlı gəlsə, biz məmnuniyyətlə sizə kömək eləyəcək. Söhbətimiz şəbəkə biznesi barəsində gedəcək. Çox güman ki, siz Oriflame-də iş barəsində çox eşitmisiniz. Amma əgər siz hələ də bu şirkətdə sahibkarlıqla məşğul olmursunuzsa, deməli sizə heç kim satışla məşğul olmamaq şərti ilə Oriflame şirkətində 300-500 və hətta 1000 manat qazanmağın yollarını öyrətməyib. Oriflame şirkətindəki işin məqsədi nədədir? 5 sual var ki, siz onlara cavab versəz, bu biznesin ideyasını anlayacaqsınız və hər şey öz yerini tapacaq. Biznesin mənası nədir? Nə etmək lazımdır? Pul hardan əldə olunur? İnkişafınızda sizə kim yardımcı olacaq? Nəticədə nə baş verəcək? Biznesin mənası nədir? Hər bir biznesdə olduğu kimi, bu biznesdə də əsas məqsəd mal dövriyyəsi yaratmaqdır. Kompaniya gündəlik istifadə mallarının satışı ilə məşğuldur. Mal dövriyyəsini necə yaratmaq olar? Siz kataloqlarla sifariş yığıb biraz pul qazana bilərsiniz, ya da siz satışsız proses yarada bilərsiniz. Bunu necə etmək olar? Gəlin bir yerdə araşdıraq. Malın istifadəçiyə çatması üçün 2 yol var. Standart çatdırılma üsulu və şəbəkə marketinqi. Gəlin birinci standart biznes üsullarına nəzər yetirək. Standart biznesdə bir və ya bir neçə vasitəçi ola bilər ki, onlar da öz növbələrində malı öz dəyərindən baha satırlar. Sonucda mal mağazalara paylanılır və mağaza qazanc əldə etmək üçün artıq qabardılmış qiymətin üstünə əlavə pul qoyulur və bu halda süni bahalaşma 400%-dən 1000%-ə qədər ola bilər. Həm də siz saxta mal almaq təhlükəsi ilə üzləşirsiniz. İnanmıram ki, sizin sağlamlığınıza təhlükə törədə biləcək saxta mal istifadə etmək kimi istəyiniz olsun. İndi isə gəlin şəbəkə biznesi haqqında danışaq. Bu halda hər şey çox sadədir. Bütün məhsullar şirkətin şəxsi zavodlarında istehsal olunur və istifadəçilərə heç bir vasitəçisiz ötürülür. Məhsullar şirkətin xidmət mərkəzlərində və məhsul verilmə mərkəzlərində istifadəçilərə ötürülür. İstənilən şəxs kampaniyadan qeydiyyatdan keçib şəxsi kabinet və hər bir məhsula 20%-dən başlayan endirim əldə edə bilər. Bu çox rahat və əlverişlidir. Həm də siz özünüzü saxta məhsullardan qorunmuş olursunuz. Amma biz sizinlə biznesdən və böyük mal dövriyyəsindən danışırıq və bunu satışsız necə etmək olar? Hamımızın ətrafında tanıdığımız və tanımadığımız insanlar var və bəlkə onlar da yeni imkanlar axtarırlar. Bəs niyə onlara bu haqda danışmayasınız? Biz insanları satışla məşğul olmağa çağırmırıq, çünki bir insan 10 nəfərin sata biləcəyini sata bilməz, 10 nəfər isə 1000 nəfərin özünə ala biləcəyini sata bilməz. Təsəvvür edin ki, sizin kampaniyanız var və orada 1000 işçi var. Hər bir işçi özünə 5 manatlıq şampun alır və sizin artıq 5000 manatlıq mal dövriyyəniz var. Amma söhbət tək şampundan getmir. Ortalama bu tip məhsullara insan ayda 20 manat xərcləyir. Bu isə artıq 20000 manatlıq mal dövriyyəsidir. Şirkət bundan xeyir qazanır və yaranmış mal dövriyyəsindən sizə 10% verməyə hazırdır. Ortada sual yaranır. 1000 nəfəri hardan tapmaq olar? Bu isə sadə riyaziyyatdır. Təsəvvür edin ki, siz 2 nəfər yoldaşınızı dəvət edirsiniz. Onlar da ideyanı anlayıb 2 yoldaşını dəvət edir. Dəvəti necə etmək lazım olduğunu biz sizə öyrədəcəyik və sizin yoldaşlar 2 nəfər dəvət edir. Onlar öz növbələrində 2 nəfər dəvət edir və sizin artıq 30 nəfərlik strukturunuz var. Siz 2 nəfər dəvət etdiniz, sizin strukturunuzda isə 30 nəfər adam var. Bəs əgər siz və sizin vasitənizlə şirkətə gələnlər 3 nəfər dəvət etsə, sizin artıq 120 nəfərlik strukturunuz olacaq. Amma mütləq ki, sizin ətrafınızda ən azı 5 nəfər var ki, həyatını dəyişmək istəyir. Və əgər siz 5 nəfər dəvət edib, o 5 nəfərə əlavə 5 adam dəvət etməyi öyrətsəz və öz sisteminizi 3 pillə dərinləşdirsəz, sizin artıq 780 tərəfdaşınız olacaq. Bu isə artıq 1000-ə yaxındır. Tərəfdaşlarınızın aldığı hər bir məhsuldan siz faiz əldə edirsiniz. Fikir verin, siz heç kimə işinə satmadan və ancaq yaratdığınız mal dövriyyəsi nəticəsində şirkətdən gəlir əldə edirsiniz. Amma biznesin əsas məqsədi istifadəçi kütləsi yox, peşəkar direktorlar komandası yaratmaqdır. Harda ki sizin adamlar sizin kimi qazanacaq. Bu rekruter biznesi yox, müəllimlər biznesidir. Bizə çağırdığımız adamlara görə yox, onlara iş öyrətdiyimizə görə pul verirlər. Birinci dərəcəli direktor komandasının mal dövriyyəsindən 5% sizindir. Bu nə deməkdir? Siz hər belə qrupa görə minimum 400 manat qazana bilərsiniz. Sizin isə bu tip 2, 6, 12, 24, 36 qrupunuz ola bilər. Məsələn, siz 6 nəfərə 800 manatdan başlayan gəlir yollarını öyrətmisiniz. Siz brilliant direktor səviyyəsinə qalxırsınız və gəliriniz 5000 manat təşkil edir. Premiyalarınız toplam 17500 dollar təşkil edir. Partnyorlara verilən pullar hardan əldə olunur? Kampaniya bonusların verilməsi üçün hər bir məhsul vahidinə 32% əlavə edir. Kampaniya reklama pul xərcləmir. Biz özümüz məsləhət üsulu ilə məhsulları təbliğ edirik. İnkişaf yolunda sizə kim kömək edəcək? Sizi öyrədən, sizi kampaniyaya dəvət
dəvət edən şəxs və təcrübəli rəhbər olacaq. Sizi öyrətmək bizə sərfəlidir. Bizim kampaniyada ancaq o halda pul qazanmaq olar, əgər sizin komandanızdakı insanlar pul qazanır. Əgər siz 1000 manat qazanmağa başlamısınızsa, sizi dəvət edən şəxs 500 manat qazanır. Əgər siz 10.000 manat qazanmağa başlamısınızsa, sizi dəvət edən şəxs 5.000 manat qazanır. Ona görə də sizə hər şeyi pulsuz şəkildə başa salacaq ki, siz burada böyük nailiyyətlər qazanasınız. Nədən başlamaq lazımdır? Partnyorları biznesə necə dəvət etmək lazımdır? Strukturu necə qurmaq lazımdır? Məhsulla necə işləmək lazımdır? Müsahibələri necə keçirmək lazımdır? Ödəmə sistemi necə qurulub? Nəticədə nə olacaq? Ancaq sizin ambisiyalarınızla birlikdə artan yaxşı gəlir mənbəyi, kampaniyanın hesabına ildə minimum 4 dəfə xaricə səyahət, sərbəst iş qrafiki, sabaha inamlı baxış, dolğun və maraqlı həyat, dostlardan və eyni fikirli insanlardan ibarət komanda, tanınma, inkişaf və daimi olan şəxsi artım. Nəyə görə məhz Oriflame? Oriflame kampaniyasının artıq 50 yaşı var. 5 şəxsi zavodu, 2 elmi tədqiqat laboratoriyası, hardakı 150-dən çox alim çalışır. Kampaniya dünyanın 62 ölkəsində təqdim olunur. 1,3 milyard illik mal dövriyyəsi və bu çox stabil, güvənli və hər zaman inkişaf edən kampaniyadır. Oriflame şirkəti mütəmadi inkişafda maraqlıdır və hər bir insana lazımı məhsul istehsal edir. Kampaniyanın çoxlu patentləri var, məhsulların isə dünyada analoqı yoxdur. Bütün bunlar şirkətin yüksək güvənliyi haqqında bəhs edir. Siz hələ də şübhə edirsiniz. Milyonlarla insan yanıla bilməz.